Spacer ziyandırmı və yaxud da qanunidirmi? Spacer maşının diski ilə əyilə diski arasında quraşdırılan, avtomobilə xüsusi görünüş verən, yol tutuşunu artıran, ASCII sisteminə edilən modifikasiyadır. Daha çox wide body kit yığılan avtomobillərdə istifadə edilirdi. Hal-hazırda isə istifadəsi daha çox populyarlaşıb. Lakin onların verə biləcəyi zərər də nəzərə almaq lazımdır. Məsələn, sürətlənmə dinamikası pisləşir, tormoz məsafəsi artır, avtomobilin təkərləri arasındakı məsafə artdığı üçün yol tutuşu artır. Bütün bunlar şəhər daxilində yanacaq sərfiyyatının təxminən 0,5 litr artmasına səbəb olur. Yanacaq sərfiyyatına təsir edən amillərdən biri də keyfiyyətli mühərrik yağıdır. Zik yağlarına istifadə edərək mühərriyinizin ömrünü uzada və mühərrik hissələrin aşınmasını azalda bilərsiniz. Bundan əlavə, bu hal avtomobilin ASCII sisteminin istifadəsinin müddətinə də mənfi təsir göstərir. Belə ki, ASCII sisteminin qolları ilə disklərin arasındakı məsafə çoxaldığı üçün fizikadan da bildiyimiz kimi qüvvə qolu uzanarsa, hərəkət mərkəzinə tətbiq olunan qüvvə daha çox olur. El arasında Subsidiya Pasifika adı verilən hissə də daha tez sıradan çıxır. Təkərlərin yerlə təması pozulduğuna görə təkərlər içərdən daha çox yeyilir. Qustar üstündə hazırlanmış yüksək dəqiqli dəzgahlarda hazırlanmayan spacerlər avtomobilin sükanında və bağında əsmələri səbəb ola bilər. Bəs spacerlər qanunidirmi? Spacerlərin quraşdırılması normativ tələbləri pozmursa qanuna zidd hesab edilmir. Avtomobil duracağı təmin edilmir və heç bir cəriməsi yoxdur. Deyək ki, spacer istifadə etdiniz. O zaman çalışın disk botları ilə birbaşa əyilə diskinə bağlanmasın. Birbaşa bağlanan botlar digər sistemdən daha təhlükəlidir. Yəni, normal çuxura düşsəz, qırılma ehtimalı çoxalır. Bunu nəzərə alıb, təhlükəsiz spacerlər quraşdıraq. Yoxsa, sizə lazımdır qışda marjına.